Gəncə şəhər Baş Polis İdarəsinin Nizami Rayon Polis İdarəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində naməlum şəraitdə baş vermiş quldurluq hadisəsini törədən şəxsin kimliyi məlum olub. Rayon Polis İdarəsinə fevral ayının 22-sində səhər saat 5 radələrində bir nəfər maskalı naməlum şəxsin şəhər ərazisindəki yanacaq doldurma məntəqələrindən birinə baskın edərək, əlindəki bıçaqla yanacaq doldurma məntəqəsi əməkdaşından pul tələb etməsi, istəyinə nail olmadıqda isə məntəqəyə benzin tökərək yandırmağa cəhd etməsi barədə məlumat daxil olub. Polis əməkdaşları dərhal hadisə yerinə gələrək müvafiq araşdırmalar aparıb. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində quldurluq hadisəsini törətməkdə şübhəli bilinən şəhər sakini 28 yaşlı Ruslan Tağıyev maddi sübutlarla birlikdə saxlanılaraq istintaqa təhvil verilib. Gəncə polisinin isti izlərlə və peşəkarlıqla keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində şəhər ərazisində fəaliyyət göstərən yanacaq doldurma məntəqələrindən birinə benzin və soyuq silahla, bıçaqla quldurluq məqsədi ilə hücum edən və orada işləyənlərdən pul tələb edən, məqsədinə çatmadıqda isə yanacaq doldurma məntəqəsini yandırmağa cəhd etməkdə şübhəli bilinən şəhər sakini Ruslan Tağıyev saxlanılıb. Ruslan Tağıyev maddi sübutlarla birlikdə istintaqa təhvil verilib. Gəldim zaprafikaya. Məqsədi yönlü şəkildə ki, pul alım. Əlimdə bıçaq var idi. Bıçaqla hərə qorxu gəldim. Alınmadı, yəni təntidi, əmələ gəlmədi. Benzin üçünlə əl atdım. O da alınmadı, oradan aralaşdım. Ruslan Tağıyev barəsində Şəhər Baş Polis İdarəsinin İstintaq və Təhqiqat İdarəsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.